İşğaldan azad edilən ərazilərə böyük qayıdış davam edir. Bu dəfə 362 nəfərin yurt həsrətinə son qoyuldu. Belə ki, bu mərhələdə 106 nəfərdən ibarət 41 ailə Ağdam şəhərinə, 206 nəfərdən ibarət 57 ailə isə Xocavənd şəhərinə qayıdır. Qeyd edək ki, köç edənlər Respublikanın müxtəlif yerlərində əsasən yataqxanalarda, sanatoriya və inzibati binalarda müvəqqəti məskunlaşan ailələrdir. Onlar həm həyəcanlı idilər, həm də kövrək. İllərlə həsrət qaldıqları torpaqlarla bağlı planları, arzuları çoxdur. Bundan sonra həmişə belə qələbə naminə, belə sevinclə yaşayasınız. Bundan sonra gənclərimiz heç vaxt biz gördüyümüz günləri görməsin, qanlı günləri. Xocalının qaçqınlarını biz görmüşdük. Elə günlər olmasın inşallah. Hamımız sevincli, belə zəfərlə, qürurla yaşayaq. 92-ci ildə çıxmışdıq Xocavənd rayonu. 6-cı sinifdə oxuyordum. İndi maşallah 3 dənə oğlumla qayıdıram oraya. Ən gözəl, sevinçli günümüzdür. Axşamdan yatmamışıq. Bu günü neçə ildir gözləyirdim. Atamın qəbri də oradadır. İnşallah ki, tapıb ziyarət edərik. Xocalı hadisəsinin gününün gecəsi Ağdamdan çıxmışam 2 dənə uşaqlarımla. İndi maşallah hamısı böyüyüblər, ailə sahibi, uşaq sahibi. Bugün biz Xocavənd rayonuna bina evlərinə köçürük. Sevincimin həddi yoxdur. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Bizim bugün ata-baba yurtlarımıza, doğma torpaqlarımıza qayıtmamızın səbəbi onlardır və başda İlham Əliyev, cənab prezidentimiz olmaqla hər birinizə dərin təşəkkürlərimi bildirirəm, minnətdarımı bildirirəm. Mən bu gün sevinirəm, prezidentimizə öz təşəkkürümü bildirirəm, qazilərə can sağlığı, atam başda olmaqla bütün şəhidlərə Allah rəhmət eləsin, məkanları cənnət olsun. O qızım çıxanda 4 yaşı var idi, indi 38 yaşında qayıdır Xocavəndə. Xatırladaq ki, Ağdam 1993-cü ildə, Xocavənd rayonu isə 2 oktyabr 1992-ci ildə Ermənistan Silahlı Qüvvələri tərəfindən işğal edilib. 2020-ci ildə 44 günlük vətən müharibəsi nəticəsində işğaldan azad edilib. Bugün Qarabağ və Şərqi Zəngəzur doğma sakinləri ilə abadlaşır.